Ukrayna növbəti dəfə dron hücumuna məruz qalıb. Ölkənin ərazisinə Rusiya tərəfindən 46 dron buraxılıb. Hücum saatlarla davam edib. Hava hücumunu dəf etmək üçün aviasiya və zenit raket kompleksləri cəlb olunub. 32 pilotsuz uçuş aparatı zərərsizləşdirilib. Vurulmayan dronlar isə cəbhəyanı ərazilərə, xüsusən də Xerson vilayətinə üz tutub. Rusiya Müdafiə Nazirliyi də ötən gecə Ukrayna tərəfindən pilotsuz uçuş aparatları ilə hücuma məruz qaldıqları barədə məlumat yayıb. Qeyd olunub ki, hava hücumundan müdafiə sistemləri Belqrad və Rostov vilayətində 2 dronu zərərsizləşdirib.